Bugün Nərimanov rayon icra şöbəsinin əməkdaşları Müsavat Partiyasının başkanı İsa Qəmbərin ev əşyalarını siyahıya alıblar. İcraçılar İsa Qəmbərin oğlu müxalifət fəalı Turqut Qəmbərin məhkəmə cərməsini ödəməyini tələb ediblər. Yanvarın 12-də əsgər ölümlərindən sonra və yanvarın 26-da silahları üstümüzdən çəkin adlı aksiyalarda iştirakına görə 3000 manat məbləğində cərimələnən gənc fəalın cərməni ödəməkdən imtina etdiyi üçün əmlakın qeydə alındığını deyiblər. İsa Qəmbər evin və əmlakın oğluna deyil, özünə aid olduğunu bildirib. Bununla belə Qəmbərovların istifadə etdiyi köhnə ev əşyaları qeydə alınıb. Onların müsadirə edilib-edilməyəcəyi məhkəmə qərarından sonra dəqiqləşəcək.